Bir düyməyə toxunmaqla sürətli və səmərəli qarışdırma, Philips-in əl blenderi mətbəxtə daha az vaxt keçirməyə imkan yaradır. 650 watt gücündə mühərriyə malik blenderdə kasanın tutumu 0,5 litrdir. Sıçratma əleyhinə başlığın dalğalı formada olması qarışdırma anında mətbəxinizi təmiz saxlayacaq. Ən müasir Promix qarışdırma texnologiyasına sahib qurğuda sürətli qarışdırmaya zəmanət verilir. Universal çırpma başlığı ilə krem hazırlayaraq bir-birindən ləzzetli şirniyyatlardan zövq alacaqsınız. Ergonomik dizayn ilə blenderi əldə tutmaq da olduqca rahatdır.